Nikol Paşinyan deyir ki, silah ala bilmir. Buna qədər isə öyünürdü ki, 4 ildə Ermənistan üçün son 30 ildə olduğundan daha çox silah alıb. Hanı bu silahlar? Bəlkə o nəsə etdi və ona o silahlardan istifadəyə icazə verilmir. Erməni mətbuatının məlumatına görə bunu sentyabrın 14-də Ermənistan parlamentində çıxışı zamanı müxalifətdən olan deputat Anna Mkrtçyan deyib. Deputatın iddiasına görə Ermənistanda silah almağa və təhlükəsizliyi təmin etməyə qadir adamlar var.